Ana! Ay ana! Can, can bala! Ay! Kömeyle! Kaçım day bala! Yavaş, yavaş! Dayan ay bala, dayan! Çekil diyorum, çekil! Ay! Ay! Ay Allah! Behruz! Bala şu özündə deyil, şu özündə deyil! Yaman dolup, yaman dolup, yaman! Ay! Görüm Həzrət Abbas, özü bayısın qollarını qələm eləsin! Ayaqları buz kimidir ana! Hə! Qoymuyor, qoymuyor, öldürdülər. Can, can bala, can. Ana. Zavallı tfil. Mən qorxuram. Nə oldu, ay bala? Siz, mən qorxuram sizdən. Qorxma, bala, qorxma. Nədən qorxursan, qorxma. Gecə yarı lapapağı bir kişi, dədəmi, əmimi, anamı, hamısını öldürdülər. Evimizi öldürdü. Can, can bala, can. Bura bax görüm, bala sənin adın nədir? Adım Yasəməndir. Nə qəşəy adım var, maşallah. Qızım, haralısan ay bala? Sən Cəzurluyam. Can. Bir həftədir ki yol gəlirəm. Əvvəl 5 uşaq idi. Sonra ikisini bir çətə saxladılar. Üçümüz xeyli yol gəldik. Can bala, can. Yolun yarısında balaca qardaşım dözmədi. Gəl. Acından öldü. Ağlama, danış, danış. Yoldaşım da dondu. Ağlama, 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 gözəl balam, ağlama. Anam tövləyə salıb, qonşularımızla bir yerdə yandırdılar. Bala, mənə bax görüm, sizi kətdən kim çıxartdı? Özümüz qaçdıq, gecə yarı. Vallah, yolda elə qorxurdum ki... Yoldaşlarım öləndən sonra az qalırdı bağrım çatlasın. Can, can, can bala, can. Cəmaatın çoxsa yollarda töküldü. Qış, qiyamət, ayaq yalın, çoxsa aç, susuz. Mən istəsəm də istəməsəm də, bacı bəy qardaşım, iki kiçik uşağı, kimsəsiz o dərədə qoyub. Getmək məcburiyyəti. Həmişə gözləri o dağlarda olurdu, o gəldi yollarda olurdu. Əlbəttə ki, ora qayıdıb, o yerləri görmək həsrəti mənim də hiss eləyirdim. Gəlib dağa vuranda, qar möhkəm bunları tutub yolda. Ya, gəliblər, görüblər ki, anam görüb ki, ya, anamın ayaqlarını soyuq aparıb, iki ayağını da soyuq aparıb orada dağdan aşanda bu tərəfə. Gəlib görüb ki, bir dənə Azərbaycanlı gəlini qucağında uşaq, demək qar tutub və bu gəlin təkmiş, gələ bilməyib. Böyük Ermənistan yaratmaq hülyasını nəsil-bənəsil bir miras kimi ötürən ermənilər bu iddia uğrunda insanlığa və müharibə qaydalarına zidd bütün əməllərə əl atmışlar. Tarixin müxtəlif mərhələlərində ideyalarını gerçəkləşdirmək məqsədi ilə soydaşlarımıza qarşı etnik təmizləmə, deportasiya və soyqırımları həyata keçirmişlər. Nəticədə Azərbaycan torpaqları zaman-zaman zəbt edilmiş, mədəni irsinə böyük zərbə vurulmuşdur.
1918-20-ci illərdə Azərbaycanda ən ağır faciələrlə üzləşən, ən dəhşətli qətliamlara məruz qalan bölgələrdən biri də Zəngəzur mahalı və əhalisi olmuşdur. Əzəli Azərbaycan torpağı olan Zəngəzur ərazisi qədim zamanlardan Azərbaycan xalqına məxsus Göyçə gölü hövzəsini və Azərbaycan Respublikasının cənub-qərb hissəsini əhatə edir. Qərbdən Zəngəzur, şərqdən Qarabağ dağları ilə sərhədlənən ərazinin böyük bir hissəsi xanlıqlar dövründə Qarabağ, bir hissəsi Naxçıvan, qalan hissəsi İrəvan xanlıqlarının tərkibində olmuşdur. 20-ci əsrin əvvəllərində Zəngəzur mahalında 240 Azərbaycanlı, bundan 3 dəfə az erməni kəndi vardı. Mahal 7 bölgədən ibarət olub: Qafan, Coruz, Qaraçilsə, Mehri, Zəngilan, Qubadlı, Laçın. 1918-20-ci illərdə Zəngəzur Azərbaycan Xalq Cumhuriyyətinin ərazisi kimi Şuşa, Cavanşir, Cəbrayıl qəzaları ilə birlikdə Qarabağ General Qubernatorluğuna daxil edir. 28 aprel 1920-ci ildə Azərbaycanda Sovet hakimiyyətinin qurulmasından sonra Zəngəzur Azərbaycanın tərkib hissəsi kimi ayrıca inzibati bölgə qəzalı olub. Tarixin dərin qatlarından soraq verən Ordubadın yuxarı Əliz kəndində həm də müxtəlif məhəllə adları mövcuddur ki, bu məhəllələrin hər biri özündə tarixin izlərini yaşadır. Belə məhəllələrdən biri də bir əsrə bərabər yaşı olan Qarabağ məhəlləsidir. Niyə məhz Qarabağ? 1918-ci ildə ermənilərin Zəngəzur mahalında törətdiyi hadisələr nəticəsində öz əzəli ata-baba yurtlarından didərgin düşən insanlar Naxçıvana pənah gətirir və onların bir qismi yuxarı Əliz kəndində məskunlaşır. Onlar məskunlaşdıqları məhəlləni isə Qarabağ adlandırırlar. Elə o gündən bu günə bu məhəllə Qarabağ məhəlləsi kimi tanınır. İndi də onlara Qarabağlılar deyirlər. Üzərindən 100 ildən artıq vaxt keçib, nəsillər dəyişib, lakin tarix öz nəqşini vurub. Onu yaddaşlardan, bir xalqın ruhundan silmək olmaz. Bir zamanlar Qapıcıq dağını aşıb Zəngəzurdan Naxçıvana pənah gətirən ata-babaları çoxdan dünyalarını dəyişib. Düz 102 il bundan öncə Ordubadın yuxarı Əliz kəndində məskunlaşdıqları məhəlliyə verdikləri Qarabağ adı isə heç dəyişməyib. Qarabağdan çox-çox uzaqda yerləşsə də, bu məhəllə Qarabağ məhəlləsi kimi tanınır. 1918-ci il soyqırımı nəticəsində Zəngəzur mahalının bir neçə kəndindən didərgin düşən soydaşlarımız bu kənddə məskunlaşmış və həmin məqsədlə də bu kənddəki bu məhəllə elə həmin tarixdən Qarabağ məhəlləsi kimi adlandırılmışdır. Əlbəttə ki, bunlar 100 il keçsə də üstündən hələ də bu gündə Qarabağlılar kimi tanınırlar. Deməli, buradakı insanlar Zəngəzur mahalının müxtəlif kəndlərindən, Oxçudan, Pirdavdandan, Şabadından, Atqızdan və digər bu kimi kəndlərdən toplaşmış və burada bir icma yaratmışlar, Qarabağ icması kimi. Onu da qeyd etməliyəm ki, Zəngəzur qaçqınları bugün Aşağı Əlisdə, Yuxarı Əlisdə, Qoruqlar kəndində, Anaqurt kəndində, Kələkçi kəndində kompakt yaşayırlar və o nəsillərin nümayəndələri bugüncə qədər həmin ərazilərdən qalır və çox maraqlıdır ki, həmin insanlar da üzlərindən dediyim ki, 100 ildən artıq keçməsinə baxmayaraq həmin ərazilərdə Qarabağlılar kimi tanınır. Əlbəttə ki, ola bilsin, haritada qaranlıq qala bilər. Yəni, bir zamanlar Zəngəzur mahalı Qarabağ xanlığının tərkibində olduğuna görə həmin ərazilərin didərgin düşən, qaçqın düşən insanlar bu ərazilərdə Qarabağlılar kimi tanınmışdır. Biri gələndə deyir, hansı məhlədənsə Qarabağ məhləsi. Məsələn, Naxçıvandan gəlirlər, deyir, hansı məhləyəcə deyir, Qarabağ məhləsindən sürürsən. Bilirlər ki, bazarın içi elə Qarabağ məhləsidir, yerləşir də. Bizim bazar da Qarabağ məhləsindədir. Zəngəzur mahalından gələnlər elə bu məhlədə yerləşdilər. Həmən biz bu məhlədə də deyir, məhkumlaşdıq. Əhalinin birazı yerləşdi bura, birazı da Qoruqlar kəndindən köçdü. Bir hissəmiz də Kələkçi kəndində yerləşdi. Şahidi olmasalar da, şahidlərin dilindən eşitdiklərini danışanda keçirdikləri həyəcanı, yurt həsrətini sözlə ifadə etməkdə çətinlik çəkirəm. 1918-20-ci illərdə ermənilərin Zəngəzur mahalında törətdiyi qırğınlar nəticəsində öz elindən, obasından didərgin düşən insanlar Azərbaycanın müxtəlif bölgələrinə, o cümlədən Naxçıvana üz tutublar. Nənəmin o vaxt
təxminən 11-13 yaşı olub. Bənənəm cil anası və 7 bacı qardaşdan ibarət olublar. Və bunlardan yalnız 2 bacı sağ qalaraq bu kəndə gəlib və məskunlaşıblar. Və nənəm Həmail xanım 11-13 yaşlarında olarmış. Dediyindən məlum olurdu ki, bu günorta çağı kəndlərinə hücum olub və bunlar nə anası ilə və iki kiçik bacısı və qardaşı ilə malı yemləyirmişlər. Və bu zaman kənddə atışma başlayır və bunlar evə qayıdarkən artıq evdəki uşaqların heç biri ilə rastlaşmırlar. Və atışma nəticəsində anası öldürülür. Və nənəmin də haradaysa 12 qılınc yarası vardı. 12 yerdən 12 yaşlı uşaq zərbələnmişdi. Və çox böyük təsadüf nəticəsində bu ölmür və qalır. Və o danışırdı ki, mən anamın öldüyünü hiss etmədim, bilmədim. Və uzun müddət onun yanında iki kiçik bacı və qardaşımla oturdum. Təxminən birinin 5, digərinin isə 3 yaşı vardı. Və axşam qaranlıqda tanımadığım deyir iki nəfər, iki qadın gəldilər və bizim səsimizi ağlayırdıq, səsimizi eşidib maraqlandılar. Və yaxına gəlib soruşdular ki, siz kimsiniz? Və mən onlara Molla Hümmətin qızı olduğumu dedim. Onlar atamı tanıdılar və onlar baxıb dedilər ki, artıq anan ölübdür. Və onun əynində olan bir köynəyi də çıxarıb mənə gedirdilər və kiçik bacı və qardaşımın əlindən tutub onlarla bir qədər getdik. Və bir qədər getdikdən sonra artıq hava qaralmışdı, həddindən artıq dərəcə soyuq idi, qar idi, yerimək mümkün deyildi. Məni özləri ilə aparan xanımlar bu uşaqlarla onların gedə bilməyəcəyini dedilər. Və sesim qarşısında qalmışdım. Əlbəttə ki, bu böyük bir faciə idi. Mən istəsəm də istəməsəm də bacı və qardaşım iki kiçik uşağı kimsəsiz o dərədə qoyub getmək məcburiyyətini aldım. Və bütün gecəni yol getdik, səhərə yaxın hardasa bir kəndə yaxınlaşdıq. Və kəndin erməni və ya müsəlman kəndi olduğundan xəbərimiz yox idi. Kimə müraciət edəcəyimizi, necə müraciət edəcəyimizi, kim olduqlarını bilmədiyimizə görə biz gizlənməz məcburiyyətində qalırdıq. Bir müddətdən sonra həyətə çıxan bir adam qadını Azərbaycan dilində danışdığını hiss elədik və buranın azərbaycanlılar olduğunu bildik və evə yaxınlaşdıq və onlar bizi qonaq kimi qəbul elədilər. Və həddindən artıq dərəcədə yaralandım, qan itirdimişdim. Məni yuyundurdular və yuyundurduqdan sonra mən huşumu itirdim və nə vaxt özümə gəldiyimi bilmədim. Və bir müddət orada qaldıqdan sonra dedilər ki, yenidən ermənilər hücum edir və bir gündə xanım gəldi ki, və bu kənddən 2 nəfər keçir. Onların yanında 2 dənə də uşaq var. Və dedi ki, onlar sizin kəndsiniz, Şabadın kəndindəndilər. Və mən deyə çıxdım, onları tanıdım və o qadınlar, özlərinin də hərəsinin bir uşağı vardı, məni də öz yanlarına alıb, düşdük üzü aşağı getməyə və nəhayət biz gəlib uzun bir neçə gündən sonra gəlib Nehrəm kəndini çatdıq və Nehrəmdə qalmaq məcburiyyətində olduq. Orada bizi qarşıladılar, deyə bir təndirdə bizə yer vermişlər, yorğan döşək, kəmp cəmatı bizim yaşamağımız üçün bəzi İşlər görürdülər, köməklik yardım göstərirdilər və bir gün dedilər ki, Əhlis kəndindən bura qaçqınlar gəliblər. Və deyib, mən də maraqlandım, getdim və dedim ki, bacılarımın, qardaşlarımın adını saydım. Dedim ki, əgər Əhlisdə belə bir adam alsan, bacısının adı Gürabətən xanımıdır ki, mənim belə bir bacım var və həmin insan gəlib kənddə mənim bacımı xəbər vermişdi və 6 aydan sonra bacımın həyat yoldaşı Aslanxan kişi məni həmin bu ailə kəndinə gətirib çıxarıb və nənəm burada sonradan ailə həyatı qurmuş, özünün 6 övladı olmuşdur, oğlan övladı olmuşdur və mən də onlardan birinin nəvəsiyim.
Zaman zaman Azərbaycanın bir sıra bölgelerinde olduğu kimi Zəngəzura yerleştirilen ermeniler öz mənfur planlarını hayata geçirmek uğrunda faaliyet göstermişler. Məqsəd Zəngəzura Azərbaycanlılardan təmizləmək, tamamıyla ermeniləşdirmək idi. 1918-ci ildə Zəngəzur qəzasında mövcud olan 222 yaşayış məskəninden 116-sı Azərbaycanlılara məxsus olur. 1920-ci ildə Zəngəzurda yaşayan 224.197 nəfər əhalinin 70%-ni Azərbaycan türkləri təşkil edib. Ermənilərin etnik təmizləmə siyasəti nəticəsində Azərbaycanlılar yaşayan kəndlərin sayı 1931-ci ildə 87-yə, 1986-cı ildə 40-a yenib. Rusiya imperiyası dağıldıqdan sonra 19-cu yüzillik boyu buraya köçürülən və yaranmış vəziyyətdən istifadə edən ermənilər 1917-ci ilin martından 1918-ci ilin mayına dək Zəngəzur ərazisində türk müsəlman əhaliyə qarşı böyük qırğınlar törətmiş, yüzlərlə yaşayış məskənini dağıtmış, əhalini deportasiya etmişlər. Təşhisə 1918-ci ildə Zəngəzurun 115 kəndi yerlə yeşsan edilmiş, 10.068 Azərbaycanlı öldürülmüş və ya şikəst edilmiş, 50.000-dən çox adam didərgin düşmüşdür. Qoca nənəmiz var idi, Zeynəb nənə. Biz qarı deyirdik o vaxt, Zeynəb qarı. O çox yaşlı idi, o görmüşdü. 1905-ci il, 1800, özü 1872-ci ildir. Anadan olmuşmuş. O deyirdi, 1800-cü illərdə biz Zəngəzur mahallından idik. Zəngəzur mahallının Pirdovdan kəndindən. Bizim babalarımız deyirdi ki, bizi o vaxt eli Dizara sürdülər. Deyir, Dizarı sözü deyirdilər, İranın Dizarı kəndini. Ermənilər sürgün kimi. Getdi bir müddət babalarımız qalır orada, sonra deyirlər, ara düzəldi, bir də qayıdıb gəlirlər yenə yerlərinə. Sonra bir neçə dəfə ermənilər yenə bunları incidir, qovur. 1905-ci ildə də yenə deyir, ona da Gecalan davası deyirdi. Onda da yenə ermənilər gəldi, onda da yenə qırğın elədilər belə. Gəldi zamana 1917-18-ci illərə. 1918-ci ildə də yenə onda dedilər ki, Andranik bu tərəf Naxçıvan zonasında yayıcı kəndlərini qırğın eləyir Andranikin qoşunu. Bizim zonada Zəngəzur mahallında da Lijdeh deyirlər. Lijdehin qoşunu 25 nəfər dəstəsi var idi deyir. Ondan o kətlərə girirdi. Deyir bu dekabr ayında ermənilər yenidi gəldi kəndə. Kəndə girəndə dedilər ki biz orada Cəlil Paşa var idi Pirdovdan kəndində. Deyir bunun sözü keçərli adamıdır. Biz gedəcəyik Cəlil Paşanın evinə. Tanıyırlar da. Gedirlər Cəlil Paşanın evinə bu qocalarla. Cəlil Paşa evdə olmur. Heç kim evləndə olmur. Girirlər bunların evlərinə, öz başına. Girirlər evlərinə, evlərində otururlar. Bir on başlılar, ermənilər bir-bir bunların dalınca gəlməyə, kəndə. Kəndə gəlməyə, gəlirlər hamısı bir-bir gəlirlər Cəlil Paşanın evinə. Cəlil Paşa da gəlir, görür ki, ermənilər. Birincidə deyir, o vaxt atıcı, yaxşı atan bir oğlan var idi, Hafiz adında. O vaxt deyir, nişana qoyurdular. Erməni, Azərbaycan yığıb, o deyir, yumurta qoyulmuşlar. Birinci Hafiz vururmuşdu, Hafizə barabar. Deyil, elə kəndə girəndə deyil, Hafizi təlif tapın, gətirin. Hə, otur da, evdə belə qoymuşlar ki, düzülün, oturun. O kişi, Aqsaqqalla, o ki, Bayova igidləri də yığırlar kişi tayfaların. Demək, Qasımlı məhləsi deyirlər, o vaxt məhlə məhləyidir. Qasımlı məhləsində də arvad uşaq yığılıb bir evə də, eşidiblər ki, ermənilər belə dolub kəndə, arvadları, kişili uşaqlar yığıb bir evə. Orada da səngər varmış, həmən evdə də səngərdə Milyagi adında bir nəfər çıxıb səngərə silah əlində. O arvad uşağı qoruyurdu. Deyir, ermənilin biri gəldi ki, Milyahiyyə çıxıb səngərə. Milyahiyyə səngərdədir, yani ora bir o qalır. Cəlil Paşa deyir, durdum düz ora. Dedim, durun Milyahiyyə. Arvad uşağı götürək, heç olmasa arvad uşağı ələ düşməsin. Çıxaq, qaçaq, kimin gücü nəyə çatır, götürsün. Deyir, el adam vardı, 5-6 uşağı var idi də. Hamısını aparanmazdı, qışdı, qardı. Nənəmin də 5 uşağı varmış. 3 qız, 2 oğlan. Oğlan birini əlindən tutur, birində 5 yaşı varmış, bağlayır dalına, bir də bir qızı da babaqdırmış, onun da əlindən tutur, 2 qızı qalır orada, birinin 7 yaşı, birinin 9, deyir da gətirəmədim də. Mənim kimilər çox qoydular orada. Qalxdıq belə yal yoxsa, qalxanda bir də gördük ki, Cəlil Paşagilin evin odu dağıdılır. Baca, o vaxt baca var idi deyir evlərdə, bacadan otu çıxıb tökürlər, od duyurlar, tökürlər içəri. Silah əlində durublar qapıda ki, çıxanı vursunlar. Deyir, orada hiç gördük de, yaldan ışık, odun ışığı, alovun ışığından görsene. Deyir, bizim əhali o qaçan arvad uşağın çoxusu da
külək əsir, deyir, ona samyeli deyir, deyir belə. Cəmaatin çoxsa yollarda töküldü, qış, qiyamət, ayaq yalın, çoxsa aç, susuz. Gəldik, çıxdıq Əliz kəndində məskunlaşdıq. Təxminən 15-20 ailə də Ordubadın Anaqut kəndində məskunlaşır. Kənd sakini Qafqaz Məmmədov deyir ki, Sovet dövründə keçdiyimiz dərsliklərdə bununla bağlı heç nə yazılmamışdı. Yaşlılar danışanda isə təəccüblə dinləyirdik. Bəzən inanmırdıq. Axı insan necə vəhşilik edə bilər? İstər Azərbaycan tarixində, istər Sovet tarixində bu hadisələr haqqında heç bir məlumat yox idi. Sadəcə ağsaqqallar nəsə deyirdilər, biz də onu biraz qeyri ciddi qəbul edirdik. Amma ki, 88-ci ildən bu proseslər başlayanda o məsələlər keçmişdə olan o məsələlər daha da aktuallaşdı. O məsələlərlə biz daha dərindən maraqlandıq. O şahidlərin söhbətlərini, o prosesləri görənlərlə belə yaxından təmasda olduq. Və gördük ki, eyni ilə tarix bir də təkrar olunur. Qafanda kifayət qədər Azərbaycanlılar var idi 1988-ci ilə qədər. O qalan Azərbaycanlıları da 88-ci ilə 89-cu illərdə Ermənistandan tamamilə çıxartdılar. Onların bir hissəsi, çox az hissəsi Naxçıvana gəldi. Əsasən onlar Bakıda, Bakı ətrafı rayonlarda məskunlaşdılar. Bizim də doğmalarımız Zəngəzurdan gəlib, deyir Qafqaz Məmmədov. Ona görə də o torpaqlar bizim üçün də doğmadır, əzizdir. Mənim həm ata tərəfimdən, həm ana tərəfimdən valideynlərim, yəni babalarım Zəngəzurdan, Pirdavdandır, Oxçudur, Şabadındır və bu kəndlərdə 18-ci ildə Azərbaycanlılar yaşarmış həmin kənddə. 18-ci il hadisələrində gördüyünüz o dağlarda noyabr ayında proses baş veribdi, qışın soyuğunda. O dağlardan keçərək Ordubadın Kələki, Əliz, Qorxlar və digər kəndlərində yerləşiblər. Noyabr ayı soyuq olduğundan mən onların o dövrdə gözləri ilə, hadisələri görənlər ilə də təmasda olmuşam. Bizim nənə xanım, nənə deyilən deməli qohumumuz vardı, o Pəzməri kəndində yaşayırdı. Bu adamın 100 yaşı var idi, mən də cavan idim. 90-cı illərdən ondan maraqlanıb soruşurdum ki, necə olub axı? O dedikləri tam yadımdadır ki, deyir, ermənilər Pirdavdan kəndi idi, o kəndə girə bilmirdilər. Gəlib ətrafda səngər qurub oturmuşdular. Sonra dedilər ki, biz barışıq eləmək istəyirik, gəlin barışıq eləyək. Sonra bizim tərəfdən də, erməni tərəflərindən də güya barışıq adı ilə bizi yığdılar, o kənddə, məsciddə ki, barışıq eləyəcəyik. Bu erməni xisləti özünü göstərir də, deməli bunlar aldatmaq istəyirmişlər, yığırmışlar ki, məsciddə güllələsinlər. Elə də oldu, sonra məsciddə yığandan sonra atışma başladı və kənddə qaça-qaç başladı. Yəni bu nənə xanım nənənin dediklərinin əsasında deyirəm, onun o vaxt 100 yaşın keçmişdi. Bax rayonundan ora piyada keçidlər vardı. O keçidləri tanıyanlar var idi. Deyir, o keçidlərlə biz Ordubada gəldi. Müsahibimiz qeyd edir ki, nənə xanım nənə hər danışanda gözləri dolardı. Elə hey o dağlara sarı baxardı. Bayatı çəkərdi. Ölən bir günə kimi onun niskilli qəlbini, yurt həsrətini kimsə ovuda bilmədi. Mən həmişə o nənə xanım nənə ilə danışanda hiss edirdim ki, o böyük ailə olubdur, ailəsinin bir hissəsini itiribdir orada. Həmişə o torpaq həsrəti, yurt həsrəti çəkirdi. Həmişə gözləri o dağlarda olurdu, o gəldiyi yollarda olurdu. Əlbəttə ki, ora qayıdıb o yerləri görmək həsrəti mənim də hiss edirdim. Tək nənə xanım nənə deyildi ki, kimi o dağlarda əzizlərini, kimi sağlamlığını itirmişdi. Dağların o biri üzündə isə bir yurt yeri vardı. Ata-babalarının nəfəsi ilə yoğrulan, ana nənələrinin əllərinin sığalı ilə gözəlləşən, tarixləşən, müqəddəsləşən yurt yeri. Zəngəzur. Vatanımdır, vatanımdır, vatanım. İtirilən torpaqlar.
Ermənistanda Sovet hakimiyyəti qurulandan çox keçməmiş 1920-ci ilin dekabrında Zəngəzur Ermənistana verildi. 1929-cu il fevralın 18-də tarixən Azərbaycan torpağı olan Zəngəzurun İranla sərhədə çıxan sonuncu parçası da Ermənistana verildi. Zaqafqaziya Mərkəzi İcraiyyə Komitəsinin 1929-cu il 18 fevral tarixli qərarı ilə Aran Qarabağın əraziləri, Azərbaycan SSR-i, Cəbrayıl qəzasının Nüvədi, Eynadzor və Tuğut kəndləri, həmçinin Ordubad qəzasının Kərkivan kəndi və Çilik kəndi torpaqlarının bir hissəsi Ermənistana verilmiş və əhalisi Azərbaycanlılar olan yeni erməni torpaqlarında süni yolla bu vaxta dək mövcud olmayan Ermənistan SSR-nin Mehri qəzası yaradılmışdır. Beləcə, Zəngəzurun Ermənistana verilməsi ilə Naxçıvan Azərbaycandan ayrı düşmüş, onunla heç bir sərhəd xətti qalmamışdır. Elə həmin qərarla Naxçıvanın digər kəndləri Qurtqulaq, Horadiz, Xaçik, Ağbin, Axxaç, Almalı, Dağalmalı, İtqıran, Sultanbəy Ermənistana verilmişdir. Qoruqlar kəndi necə yarandı? Qoruqlar Ordubadın Vənəd qolu üzərində yerləşir. Deyilənə görə ərazi əvvəllər Vənəndin qoruğu olub. Ta Zəngəzurlular bu yurda gələnə qədər. Kənddə ilk məskən salanlar üç qardaş olub. Alverdi, Mahmud, Qəhrəman Alverdiyevlər. Üç nəfər də dayısının oğlanları. Sonra hərəsi gedib öz qohumunu gətirib. 6 evdən 45 evə çatıb. Kəndi deyilə qoruqlar adlandırıblar. Bura kənd deyirmiş o zaman. Bura qoruğumuş, qoruq. Vənəndin mi, əylisin mi, qoruğuymuş. Atam cüm gəlirlər bura, Vənəddən gəlib deyiblər ki, buradan köçün. Bu kətdən köçün də bura qoruqdur, bura Vənəndin qoruğudur. Bizim meyvə ağaçlarımız, adımız gəlir, buradan aparır. Sonra burada o zaman hökumət deyək, indi kimisə də böyük. O zaman Ordubad yoxdur. Əylisdəymiş. Mərkəz əylisimiş. Əylisdə olan o böyüyü yanına gedirlər ki, belə. Biz qaşqın gəlmişik oradan. Yer yurdumuz yoxdur. Xahiş edirik bizə yer göstərəsiniz, yol göstərəsiniz. Biz gedək orada kənd salaq yaşayaq. Oranın da böyüyü deyib ki, oranı bu gündən etibarən veririk qaşqınlara. Qaşqınlar orada özlərinə məskən salsınlar, yurt yuva teysinlər, başlasınlar yaşamağa. Atam cildə elə bil hərə gedib bunlar öz qohumlarını gətiriblər. Məsələn, atam burada evlənib, anamla gedib, məsələn, anamın qardaşını gətirib, anamın bacısını gətirib bura. Hamısı Zəngəzurdan gələnlərdir. Sonra buradan ki, yeni yetmələr ki, əmələ gəlib, bunlar gedirlər, məsələn, başqa kətlərdən qız alıb gətiriblər, bir də onlardır. Yoxsa buranın hamısı Zəngəzurdan gəlmədi. Burada bir nəfərdə yoxdur, 45 evə çatmışdı bura. Mən Əliyev Məzahir Kərimoğlu, 1951-ci ildə Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Qoruqlar kəndində anadan olmuşam. Atam Əliyev Kərim Balacaoğlu, 1897-ci ildə Zəngəzur mahalının Qafan rayonunun Buğacıq kəndində anadan olub, 1897. Deməli, o dövrdən erməni daşnaqlarının Qafan rayonuna hücumlar olubdu. 1918-ci noyabr ayında, noyabr ayının 29-unda Şabadına hücum edildi. Şabadını yer dəyişsən edəndən sonra onun 200 kilometrliyində Oxçu kəndinə Zamanatdan göndərik ki, ermənilərdən birlikdə biz barışıqa gələk. Həmin barışıq nəticəsində əhalini yığıblar otağa, sonra qapını bağlayıb, od vurublar. 68-ci ildə bizim kətdülən Frəngiz xala vardı. O da bu söhbətdə vaxtlanırdı ki, bizi yığdılar, bu məcidə dedəncə. Sonra od vurmuşdular ki, biz mənim bacım qız yetər xalım qalıbdı, meyitləri çəkib üstünə, onda sağ qalmış. Mənim atam Alverdiyev, Alverdi Oruzoğlu bu Zəngəzur mahalının Boğazıq kəndindən idi. O vaxtı
Oradan onu ermənilər gəliblər, o kəndi mühasirəyə alıblar. Atam 5 dəfə Həsənqulu kişini, Kəblənə Zəfqulu kişini, bir də özü 2 nəfər də valla adı yadımdan çıxıb, kim olub? Gediblər, orada ermənilərlə giriblər səncərə. O zaman onlar 3 sutka vuruşublar. Sonra atam görüb ki, bu mümkün deyil. Burada yaşayış mümkün deyil. Gəlib, o zaman atam elə bil evlənmişdi, ailəsi ölmüşdü. Onda elə bil ki, ailəsi yoxdu. Gəlib burada anamı almışdı. Atamın böyük kızı 1924-cü ildə burada anadan olub. Yəni burada evləniblər. Da orada o arvadı ölmüşdü. Atam bir dənə qoca kör anası olur. Anasını götürü qoyur qatırın üstünə. Oradan çıxır ki, bu dağlarla gəlsin Ordubad mahalına. Yazıcı Ənvər Məmmədxanlının bu heykəl əsəri 1941-45-ci illər müharibəsinin dəhşətlərini təsvir etmək üçün yazılmış ən ideal əsərlərdəndir. O gənc bir anadır. Körpəsini bağrına basmışdır. Yurdunu tapdıyan yırtıcı düşmən əlindən baş götürüb qaçmışdır. Namusunu qara əllərdən xilas eləmişdir. Özünü və ciyər parəsini bu rəhimsiz gecənin ağışına atmışdır. Və indi ağappaq bir zülmət içində gün çıxana tərəf üz tutub böyük torpağa tərəf gedir. Əsəri əbəs yerə xatırlatmadım. Eyni epizod 1918-ci ildə də yaşanıb. Oradan çıxıb gələndə bu mahala yanvar ayı olub. Yanvarın bilmirəm 14 olub, 15 olub. Məcburiyyət qarşısında onlar özlərini vurublar buradan bu dağa. Qar möhkəm bunları tutub yolda. Gəliblər, görüblər ki, anam görüb ki, anamın ayaqlarını soyuq aparıb, iki ayağını da soyuq aparıb orada dağdan aşanda bu tərəfə. Gəlib görüb ki, bir dənə Azərbaycanlı gəlini qucağında uşaq, demək, qar tutub və bu gəlin təkmiş, gələ bilməyib. Bu ana niyə bunu nəvazış eləmir, dindirmir? Gəlib görüb ki, gəlin soyuqlayıb, ölüb, uşaq salamatdır. O uşağı da gətirilir bura, uşaq da soyuqlanmışmış. Gətirilir bura, bir il qalıb, para il qalıb, uşaq da ölüb. O əhvalatı həylə görüb. Zəngəzur, Zəngimharay. Qoruqlar kəndinə girişdə kiçik bir qəbristanlıq yoldan ötənləri səsləyir. Hasara alınmış qəbristanlıqda girişə vurulmuş bir lövhədən oxuyuruq. Ey yoldan ötənlər, bir anlıq ayaq saxlayın. Bu məzarlıqda yatanlar qasqın düşən insanlardır. Zəngəzur mahalının Qafan bölgəsinin Oxçu, Şabadin, Buğacıq, Atqız, Pirdağdan kəndlərindəndir. 1918-ci ilin payızında Qapıcıqdan aşıb gəliblər. İndiki gənclər, qan yaddaşınıza yazın bunları. Zəngəzur, Zəngimharay. Döyüşüm Zəngimharay. Yurt həsrəti çəkəndən açılmır Zəngimharay. Qazan gölün qazanı, qaytara yol azanı. Yurdu məndən ayıran, Allah versin cəzanı. İkinci bir qəbristanlıq kəndin yuxarısında salınıb. Yurt həsrətlilərin baş daşında belə yazılıb. Şirin Camalov, 1884-1973, Qafan, Şabadin, Ordubad qoruqlar. Şamxal Bayramov, 1909-1990, Qafan, Buğacıq, Ordubad qoruqlar. Əzizləri tarixi yaddaşı saxlamaq üçün məzar daşlarında doğulduqları yurt yerinin adını həkk ediblər. Vətən bağı Al-Əlvandır, yox üstündə xarı bülbül.
Xarı bülbül deyən kimi Qarabağ yada düşür. Çünki qeyri-adili ilə seçilən bu çiçək daha çox Qarabağ zonasında yayılıb. Deyilənə görə Qarabağ xanının qızı Ağabəyim ağanı sevindirmək üçün Fətəli Şah Tehranda böyük bir bağ saldırır. Qarabağı da Şuşada bitən bütün ağac gül çiçəyi burada əkdirir ki, Ağabəyim doğma yerlərin havasını bu bağdan ala bilsin. Amma bağbanların cəhdlərinə baxmayaraq, Ağabəyimin Qarabağda tez-tez gördüyü xarı bülbül bitkisini bu bağda salmaq olmur. Ağabəyim ağa bu kədərini bu misralarla ifadə edir. Vətən bağı al-əlvandır, yox üstündə xarı bülbül. Nədən hər yerin əlvandır, köçsün altı sarı bülbül. Qoruqlarda xarı bülbülün yetişdiyini bildirdilər. İlin elə vədəsidir ki, hələ torpaqdan yeni baş qaldırıb. İnşallah qismət olar, yolumuzu bir də may ayında salarıq qoruqlardan. Deyirlər, xarı bülbül hər yerdə bitmir. Bu kənddə bitməsini möcüzə adlandırırlar. Məncə möcüzə deyil, bu bir əlamətdir, nişanədir. Xarı bülbül yurt həsrətini çəkənlərin yanında olmaq üçün vardır. Az da olsa yurt həsrətini ovutmaq üçün. Qarabağın, Zəngəzurun havasını özü ilə gətirib. Şabadın, Oxçu Pirdadından gələn nəslin nümayəndələri, varisləri. Bizlər bu kənddə, qoruqlarda, Anaqu kəndində, qoruqlarda, Əyliz kəndində yaşamaqdadır həmin nəsil. İndi də bu gündə bizə elə Qarabağdan gələnlər deyərlər. Yəni, bu kəndin içərisində bilinir ki, biz vaxtilə 18-ci ildə Zəngəzurdan gəlmiş adamlarıq. İllər keçib, nəsillər dəyişib. O zaman Zəngəzurdan gələnlər və min bir müsibətlə üzləşənlər artıq dünyalarını dəyişiblər. İndi onların övladları, nəvə-nəticələri yaşayır, onlara qucaq açan bu torpaqlarda. Hərəsinin özünə görə yaşayışı, lakin yurt həsrəti bitməz. Ata-babaları yalnız baş vermiş hadisələri, tarixi gerçəkləri deyil, həm də övladlarına yurt həsrətini miras buraxıblar. O həsrət o torpaqlara qovuşanda bitəcək.